Nadir Şah Əfqar. Azərbaycanın da orta əsrlər tarixində özünə məxsus yeri olan Nadir Şah Əfqarın həyatının və fəaliyyətinin araşdırılması uzun müddətdir ki, dünya tarixçilərinin diqqət mərkəzindədir. Bu da təsadüfi deyil. Çünki Nadir Şah dünya hərb tarixinin yetişdirdiyi nadir istedadlı səfkerdələrdən və fəthetlərdən biridir. Haqlı olaraq onu Asiyanın sonuncu böyük fətəhi adlandırırlar. Hərbi texnikanın və silahların kifayət qədər inkişaf etmədiyi bir vaxtda Şərqin fətəhinə çevrilə bilməsi Nadir Şah olan diqqət və marağı xeyli aktuallaşdırmışdır. Hər şeydən əvvəl Nadir Şahın həyat yolu çox böyük maraq doğurmaqdadır. Məlumdur ki, Nadir Şah Safəvi dövlətinin uşqarlarından, öz yurdundan sürgün edilmiş bir əfşar türkünün ailəsində doğulmuşdu. Nadir Şah saray zənginliklərindən xəbəri olmayan, gündəlik zəhməti ilə dolanışığını təmin edən sadə bir ailədə göz açsa da Malik olduğu fiziki keyfiyyətləri və döyüşgənlik istedadı ilə Uzab Əyalət kəndindən böyük imperiyanın şahlığına qədər zəngin bir yol keçmişdi. Başqalarına qismət olmayan bu yolun necə qət edilməsi özlüyündə Nadir Şahın şəxsiyyətinə olan marağı həmişə tədqiqatçıların diqqət mərkəzində saxlamışdır. Nadir Şah dünya tarixinə ilk növbədə fatih kimi daxil olmuşdur. O, şərqin tək-tək səfkərdələrinə qismət olan hərbi uğurlar əldə edə bilmişdi. Bu istiqamətdə Nadir Şahın öz fəaliyyətini necə tənzimləməsi və onun səmərəlliyinə nail olması son dərəcə əhəmiyyətli bir məsələdir. Çünki ilk növbədə təşkilatçılıq işlərinin ən yüksək səviyyədə qurulması, ölkənin imkanlarının hərbi yürüşlərə aparılmasına səfərbər edilməsi zamanı ən əlverişli yolların tapılmasına nail olması Nadir Şahın hərbi uğurlarına yol aça bilərdi. Nadir şahın həyatının geniş öyrənilməsi onun bu sərkərdəlik keyfiyyətlərinin başqalarından fərqli olan hərbi xüsusiyyətlərinin üzə çıxarılmasına kömək edə bilər. Nadir şahın daim yeniləşən, dəyişən və bununla bərabər həmişə döyüşkənliyini saxlayan hərbi qüvvələr təşkil edə bilməsi üçün atdığı addımlar metodoloji baxımdan ondan sonrakı dövrlərdə də aktual olaraq qalmaqdadır. Bu məsələnin humanitar aspektlərinin araşdırılması, mənəvi psixoloji məqamların, qoşunların təchizatı məsələləri ilə bağlılığının üzə çıxarılması, hər bir döyüşçünün daxili potensialının bütünlüklə reallaşdırılması incəliklərinin tədqiqi bir tərəfdən Nadir Şahın sərkərdəlik istedadının xarakterik cəhətlərini anlamağa, bir tərəfdən də Nadir Şah mirasının bu günümüz üçün faydalılığını dəqiqləşdirməyə imkan verə bilər. Nadir Şahın bütünlükdə şəxsiyyəti həmişə maraq doğuran mövzulardan biri olmuşdur. Susi ilə onun sərkərdəlik fəaliyyəti ilə şahlığının necə uzlaşdırması, bu sahələrin hansında daha çox uğurlara nail olması, Nadir Şahın ailəsinə olan münasibəti, onun zəmiyətə qadınan qinan olan münasibəti. Bu insanın xarakterinin sərtliyi və s. və s. məsələlər müxtəlif fikirlərin və münasibətlərin dövriyyəyə gəlməsinə səbəb olmuşdur. Nadir Şah haqqında olan hər bir tədqiqat bu məsələlərin daha geniş aydınlaşdırılmasını və onun portretinin tamamlanmasına yeni cizgilər əlavə edə bilər. Nadir şahın həyat yolunun öyrənilməsi Azərbaycanın və Azərbaycan xalqının tarixinin müvafiq mərhələsinin daha ətraflı öyrənilməsi baxımından da əhəmiyyətlidir. Çünki Nadir şahın dövründə Azərbaycan ərazisində son dərəcə ciddi və dinamik hadisələr baş verirdi. Hər dəfə tədqiqata yeni faktların cəlb edilməsi bu məsələni daha əhatəli təsəvvür etməyə çəmək edir. Nadir şah Azərbaycan türk soyu olan Əfşar soyunun yetirməsi idi. Nadir şahın formalaşmasında türk məhəşətinin və ənənələrinin təsiri də az deyildi. Bu baxımdan Nadir şahın həyatının və müəiddinin öyrənilməsi Azərbaycan etnaslarının tarixinin, onların yaxın şərqin tarixində oynadığı rolun öyrənilməsi baxımından da əhəmiylidir. Ümumiyyətlə Nadir şah o şəxsiyyətlərdəndir ki, onun həyatının hər bir anının öyrənilməsi maraqla qarşılanır. Bu istiqamətdə artıq bir sıra işlər də görülmüşdür. Hal-ı 18-ci əsrin ortalarından etibarən bir çox şərq və qərb mənbələrində Nadir şah haqqında qiymətli məlumatlar öz əksini tapmışdır. Həmin məlumatların əks olunduğu mənbələrin hər biri Nadir şah tarixinin öyrənilməsi üçün böyük əhəmiyyət kəsb edir. Xüsusilə Mirza Mehdibasrabadinin Tarixi Cahanqoşay-ı Nadiri və Məhəmməd Kazım Mərvinin Alam-araye-i Nadir əsərləri Nadir şah tarixinin öyrənilməsi üçün fundamental mənbələrdir. Nadir Şah haqqında yazılan mənbələrin və tarix ədəbiyatının tarixşünaslıq baxımından əməkdaşlıqına mütəffəssəl araşdırmasına aparmadan onların bir sıra xarakterik xüsusiyyətlərini qeyd etmək mümkündür. Əvvəlan Nadir Şahın dövrünə və ya onun ölümündən sonrakı ilk illərə aid olan mənbələrin Nadir Şahın, onun yaxınlarının nəzarəti və Nadir Şahın nüfuzunun təsiri altında yazıldığını nəzərə almaq lazımdır. Elə adları çəkilən mənbələr də sanballı mənbələr olmaqla yanaşı, onlarda daha çox Nadir şahın qəhrəmanlıq tarixinin qələmə alındığını görmək elə də çətin deyil. Ona görə də tarixi gerçəkliyin tam mənzərəsinin yaradılması baxımından müxtəlif mənbələrin qarşılıqlı tutuşdurulmasına və öyrənilməsinə ehtiyac vardır. Nadir şah dövründən uzaqlaşdıqca meydana gələn mənbələrdə reallıqlarla uzlaşmayan faktların və hadisələrin təsviri ilə də rastlaşmaq mümkündür. Bu da yəqin ki, Nadir Şahın şəxsiyyətinə olan maraqdan doğmuşdur. Çünki bu böy sülkərdə və Fətəhin əməlləri dildən dilə keçərək xalqlar arasında dolaşmış və sonradan xalqın təxəyyülü ilə zənginləşərək yazılı mənbələrdə də özünə yer tapmışdır. Ona görə də hətta mənbələrə istinadən söylənilən bir sıra faktlar əfsanəvi məzmun kəsb etmişdir. Nadir şah haqqında mövcud olan tədqiqatlar arasında Qərb və Sovet müəlliflərinə aid olan araşdırmalar öz fundamentallığı, akademikliyi və əhatəlliyi etibarilə fərqlənirlər. Lakin bu araşdırmalar içində ümumi olan bir çatışmazlığı diqqətdən qaçırmaq olmaz. Bu da ondan ibarətdir ki, Qərb və Sovet müəlliflərinin hamısı üçün Nadir şah yad bir xalqın, yad bir ölkənin, yad bir nümayəndəsidir. Bəzi əsərlərdə Nadir Şahın dahiliyə etiraf edilsə belə, ona qarşı birtərəfli və qeyri-səmimi bir münasibət özünü göstərməkdədir. Həmin əsərlərdə Nadir Şahın qazandığı cahanşınlı qələbələrdən onun dünya hər tarixinə gətirdiyi yeniliklərdən fərqli olaraq rastlaşdığı və dəçar olduğu çətinliklərin qabarıqlaşdırılması bir meyl vardır. Bu da sözzüz ki, onun şəxsiyyəti haqqında qeyri-kamil təsəvvürün formalaşmasına yol açır. Azərbaycan tarixşünaslığında da Nadir Şahın tarixinin öyrənilməsi baxımından müəyyən cəhətlər göstərilmişdir. O cümlədən də müasir dövrdə bu istiqamətdə bəzi araşdırmalar işıq gözü görmüşdür. Bunlar təqdirəlayiq hal olsa belə, sözsüz ki, Nadir Şah tarixinin öyrənilməsi baxımından hələ kifayət deyil. Təqdim olunan hazırki əsəri bu istiqamətdə növbəti bir cəhd kimi qiymətləndirmək olar. Bu əsərin hazırlanmasında Qərb, Sovet və Azərbaycan mənbələri və tarix ədəbiyyatı ilə yanaşı, fars dili tarix ədəbiyatından və ilkin mənbələrdən geniş istifadə edilmişdir. Heç şübhəsiz ki, Nadir Şahın həyatı, fəaliyyəti və xüsusilə dünya həlb tarixinə gətirdiyi yeni məzmun bir kitabə sığacaq mövzu deyil və gələcəkdə də bu istiqamətdə aparlan araşdırmalar Nadir Şah tarixçiliyinə yeni təfə olacaqdır. Qaraxoyunun son sərkərdəsi kimi dünya tarixində özünə ad çıxarmış Nadir Şahın doğum günü ilə bağlı tarix, ədəbiyyatda müxtəlif məlumatlarla rastlaşmaq mümkündür. Bu daha çox istər Nadir zamanında, istərsə də ondan sonra yazılmış mənbələrdə fikir yekdilliyinin olmaması ilə bağlıdır. Bəzi müəlliflər Nadirin doğum tarixini 1688-ci ilin oktyobrundan, bəziləri həmin ilin oktyabr ayının 22-sindən, bir başqaları isə 1688-ci ilin noyabr ayının 22-sindən götürürlər. Bakıxanov isə Nadirin 1689-cu ildə doğulduğunu qeyd edir. Mənbələrdə Nadirin Hicri Qəməri tarixi ilə 1100-cü il Məhərrəm ayının sonunda doğulması. Nadir Xorasan vilayətinin şimalında yerləşən Dərgəz məntəqəsinin Dəskev kəndində dünyaya göz açmışdı. Atası İmanqulu ona öz atası Nadirqulun adını qoymuşdu. Yəni Nadir öz babasının adını daşıyırdı. Nadirqulun adının ikinci hissəsi olan qulu kəlməsi türk sözü olmaqla biz sıra sözlərin sonuna artırılaraq həmin adların dini məzmununu daha da gücləndirirdi. Nadirin atasının adı olan İmamqulu, İmamın qulu mənasını verirdi. Nadirin oğlunun adı olan Uzaqulu, İmam Uzanın qulu mənasını özündə əks ettirirdi. Nadirqulu isə çox ki, Allahın Nadirqulu, Nadir bəndəsi mənasında nəzərdə tutulurdu. Mövcud olan bəzi məlumatlardan isə belə məlum olur ki, bu ad nadirə onun fiziki keyfiyyətlərinə görə verilmişdi. Deyilənə görə, Nadir anadan olanda kifayət qədər sağlam, çevik və daim hərəkətdə olan bir uşaq kimi dünyaya gəlmişdi. Ona görə də valideynləri onu nadir tapılan, bənzərsiz bir uşaq, yəni Nadirqulu adlandırmışdılar. Nadirqulu Azərbaycan türklərinin Əfşar boyunun 40-lı oymaqından idi. Əfşar boyunun Azərbaycan türklərinə aidliyi bu günkü tarix və ədəbiyyatda şübhə doğurması da bu məsələ Nadir haqqında yazılmış mənbələrin və tarix araşdırma müəlliflərinin diqqət mərkəzində dayanan aktual məsələlərdən biri olmuşdur. Bəzi müəlliflərinin Əfşar boyunun Azərbaycan ərealından qoparlaraq Xorasan vilayətinin şimalında meydana olması, Nadirin etnik mənsubiyyətini istədiyi kimi yazmağa çalışması, tarix mənbələrdə obyektiv faktlara istinad etməyən səthi biliklər əsaslanması qeyri-elmi nəticələrin ortaya çıxmasına zəmin yaratmışdır. Müasir ədəbiyyatda əfşarların İranın qərbində məskunlaşmış türkariyə erqinə mənsubluğu haqqında fikirlər vardır. Bu fikirlərin müəlliflərinin iddiasına görə əfşarlar əvvəlcə Azərbaycan ərazisində yaşamış, sonra isə bütün İranə yayılmışdılar. Həmin müəlliflərinin yazılarında Xəzər dənizinin qərbindən Qafqaz və Azərbaycanda İranın indiki ərazisinin şimal-qərbində məskunlaşmış türklərin əsdadlarının Hint-Avropa erqindən törəməsi haqqında fikirlərə də təsadüf etmək mümkündür. Tarixi araşdırmalardan birində Əfşar boyunun Şahsevən boyundan törəməsi və Kerman vilayətində yerləşməsi qeyd olunur. Məlumdur ki, Şahsevən boyu da türk boyudur və Əfşarların bu boydan yaranması haqqında ciddi faktlar ortaya qoyulur. Əfşarların Kerman ətrafında yaşamasına gəlincə isə tarix və ədəbiyyatda bu faktın Safavi dövrü ilə bağlılığı və Əfşarların Kerman ətrafına da Şah İsmail tərəfindən köçürülməsi təsdiqlənir. O da bildirilir ki, Kerman ətrafında hazırda da Afşarlar yaşamaqda davam edirlər. Ancaq onların çoxu fars əhalisi ilə assimilyasiya olunmuş və çox az bir hissəsi hazırda ana dilində danışa bilir. Bu zəfşar Azərbaycan da, Xorasan da, Şiraz da və başqa yerlərdə yaşayan Afşarların eyni qanddan olduğunun, eyni kökdən inkişaf etdiyinin, bu boya mənsub olan insanların cəsurluğunun, igidliyinin, qorxmazlığının vurğulayır. Xorasanın bir çox sərkərdələrinin adlı-sanlı adamlarının bu boydan çıxdığının, əfşarların təcavüzkarlara qarşı amansız olduğunu, öz təşəkkülənməyi ilə monqolları da diz çökdürdüyünə qeyd edir. Müəllif əfşarlara aid olan xarakterik bir xüsusiyyəti də oxucuların diqqətinə çatdırır. Bu da əfşarların tez qızışması, hissənməsi və sonradan da çox tez peşmançılıq çəkməsi ilə bağlıdır. Onun sözlərinə görə bu cəhət əfşarların zəif nöqtələrindən biridir. Tədqiqatçılardan Əfşar boyunun hələ qədim vaxtlardan Xorasan vilayəti ilə bağlılığını irəli sürənlər vardır. Həmin tədqiqatçılar Əfşar boyunun Xorasanın şimalında yerləşmiş böyük boya mənsub olanların mübarizliyini, döyüşkənliyini vəsf edir və onların Moğol hücumlarının başlaması ilə öz yurdlarından köç etməsini və Azərbaycan da yerləşmələrini qeyd edirlər. Tarixi ədəbiyyatda Əfşar boyunun Türkmən tayfalarından olmasını iddia edənlər də vardır. Heç şübhəsiz ki, bu fikir Nadirşahın şəxsi sanaməssi olan Mərzə Mehdi Xan Astravadinin Tarixi Cahanqoşayi Nadir əsərində əfşarları türkmən tayfaları ilə bağlaması fikrindən irəli gəlir. Mərzə Mehdi Astravadi yazır ki, əfşar boyu türkmən tayfalarındandır. Bu boyun qədim məskəni Türküstan olmuşdur. Moğollar Türküstanı işğal edəndə əfşarlar da oradan köç edib Azərbaycanı özlərinə məskən seçmişdilər. Nadir şahın şəxsi sənaməssi olmuş, onun haqqında mətəbər və mükəmməl əsər yazmış. Astrabadinin bu qeydləri onun əsərinə müraciət etmiş müəlliflərin çoxu tərəfindən etibarlı fikir kimi qəbul edilmişdir. Ona görə müəlliflərin çoxu Nadir şahın mənsub olduğu boyun türkmən tayfalarından olması fikrini təkrarlamışlar. Bakıxanov da Afşarların türkmən boyu olmasının və onların Moğol hücumlarının başlamasından sonra Türkiyestandan Azərbaycanə öz tutmalarını qeyd etmişdir. Lockhart da bu fikri təsdiq edir. Onun yazdıklarına göre Afşarlar Mərkəzi Asya'dan Mongol hücumları nəticəsində sıkıştırılarak Azərbaycanı köçmüş ve sonra da buradan İranın bütün ərazisinə səpələnmişdir. Lockhart'ın istinad ettiği fikrə göre Afşarların Mərkəzi Asya'dan Azərbaycanı doğru hareket etmesi 13-cü əsrdə baş vermişdir. Bu mövqe qəbul edilərsə, onda irəli sürülən fikir türk boylarının, o cümlədən də Əfşarların şimal-qərbi Asiyada daha qədim tarixə malik olması fikri ilə üst-üstə düşmür. Həmin fikirlər mövcud olan tarix və ədəbiyyatda bu və ya digər formada təkrar olunur. Həmin fikirlərin məzmunu bundan ibarətdir ki, Əfşar boyu türkmən boyudur. Bu boy 12-13-cü əsrlərdə mərkəzi Asiyadan hərəkət edərək Azərbaycanda və Şərqi Anadolu da məskunlaşıb və 16-cı əsrdən etibarən İranın müxtəlif ərazilərinə səpələnib və ya köçürülüblər.